Bugünkü dərsimiz olur şəxsiyyətin formalaşdırılması və inkişafı. Deməli, əsrlər boyu deyir alimlər insanın şəxsiyyət kimi formalaşması, onların müxtəlifliyini izah etməyə çalışmışlar. Müxtəlif alimlər Freud, Jung, Erikson, Kohlberg, Eysenberg və s. başqaları elmi tədqiqatlar apararaq şəxsiyyətin formalaşması və inkişafı ilə bağlı nəzəriyyələri irəli sürmüş və şəxsiyyətin müxtəlif aspektlərdən izah etmişlər. Lakin hələ də bu anlayışı tam təsvir edən ortaq yanaşma formalaşmamışdır. Tədqiqatçıların fikrincə şəxsiyyətin inkişafı daxili və xarici amillərlə deməli şərtlənir. Daxili amillərə nələr aid edilir müəllimlər? Daxili amillər dedikdə, yəni genetik olaraq bioloji, genetik, fiziki, fizioloji amillər nəzərdə tutulur. Bu cəhətdən daxili amillər insanın şəxsi fəallığı və onun marağını, insanlarla ünsiyyət və münasibətini özündə birləşdirir. Yəni, bu daxildən gəlmədir. Xarici amillər hansılardır? Xarici amillər dedikdə isə fərdin mədəniyyət sahibliyi, sosial-iqtisadi vəziyyəti və ailə mühiti burada nəzərdə tutulur. Deyir, bu baxımdan da xarici amillər ictimai mühit, kollektiv, tərbiyəvi təsirlərdə özünü birləşdirir. Pedaqoq və psixologiya elmində şəxsiyyətin inkişafı və tərbiyəsi ilə bağlı 3 əsas konsepsiya var. Konsepsiyalarımız hansılardır? Bioloji konsepsiya, sosial konsepsiya, bir də biososial konsepsiya. Bu nə deməkdir? Bioloji konsepsiya deyəndə, deyir, əsas nümayəndəsi olan Sigmund Freud'a görə şəxsiyyət təbii varlıq olmaqla bütün davranışı anadan olaraq, yəni o deyirik, irsi keçmə və yaxud da anadan gəlmə bunda bu xasiyyət var. Bu insan elə anadan gəlmə belədir. Bu formada, yəni bioloji konsepsiya anadan olandan özündən gətirmə olur. Sosial konsepsiya artıq insanlar arasına belə deyək də, insanlarla belə deyək də, daha ünsiyyətdə olandan sonra o insanın xasiyyətlərini, başqa insanların xasiyyətlərinə buna keçməsi kimi nəzərdə tutulur. Deyir, nümayəndələr insanın bioloji varlığı, saçının, gözünün, dərsinin rəngi qəbul etməklə yanaşı, ünsiyyətdə olduğu sosial qrupların təsiri ilə tədricən sosiallaşması fikrini də müdafiə edirlər. Belə ki, onlara görə uşaq anadan doğulanda ağ vərəq kimi doğulur və onun xarakteri ətraf mühitin təsiri altında formalaşmağa başlayır. Biososioloji konsepsiya nədir? Artıq burada həm bioloji gedir, həm də sosioloji. Deyir, şəxsiyyətin formalaşmasında 2 faktorun olduğu qeyd edilir. Şəxsiyyət irsiyyətlə ötürülür və sosial amillərin təsiri altında da formalaşmış olmur. Burada deyir, formalaşması 3 başlıca amilin irsiyyət, mühit, tərbiyənin qarşılıqlı təsiri altında həyata keçirilmiş olur. Bax, beləliklə deməli, şəxsiyyətin formalaşmasının səmərəli yanaşmalarından biri də deməli, Jung'in araşdırmasıdır ki, bu yanaşmaya görə insanlar ətrafdakı obyektlər, insanların ümumilikdə fiziki və sosial mühitə münasibəti müxtəlif ola bilər. Bəzi insanlarda fiziki və sosial mühit onların üzərində müəyyən təsirə malik olduğu halda digərləri ətrafın onları idarə etməsinə imkan yaratmır. Jung'a görə insanlar deməli 2 tipə ayrılır. Hansı tiplərdir? Ekstraventlər və introvert tipləri. Ekstraventlər tipinə aid olan insanlar gəlin görək necə olurlar. Şəxsi qərar verməsində xarici faktorları deyir, vərdiş formasında təzahür etdirirsə, yəni tez-tez müşahidə olunsa, həmin şəxs ekstravent şəxsə aiddir. Yəni müəllimlər, belə insanlar
daha çox insanlarla söhbət etməyi xoşlayır, insanlar içərisində olmağı xoşlayır, birlikdə çalışmağı xoşlayır. Biz ki, şəxslərarası ki, intellekt keçmişdik ha sizlərlə. Bax, ekstravert belə deyək də, şəxsiyyət növü də bunun kimidir. İnsanların içində özünü xoşbəxt hiss edirlər. Bax, burada var, ən çox onlar ünsiyyəti çox sevirlər. Təklik onlara sıxıcı, can sıxıcı gəlir. İnsanlarla ünsiyyət onlara stimul verir. Diqqət mərkəzində olmağı sevirlər. Bir çox hallarda ətrafda olan insanların fikrinə əsasən davranırlar. Belə insanlar xoşlayır ki, kimsə buna məsləhət versin, bu da onların fikrindən davransın. Bəzən nəticə çıxarmağa tələsdikləri üçün daha çox qısa müddətli yaddaşdan istifadə edirlər. Məlumatlar arasında sürətli əlaqə yarada bilirlər və ona görə tez nəticəyə gəlirlər. Bəzən dərindən, düşünmədən nəticə çıxarırlar və buna görə də fikirlərini tez-tez dəyişə bilirlər. Bax, bu olur ekstravert şəxsiyyət növünə olan insanlar. Yəni, ünsiyyəti çox sevən, insanlarla birlikdə vaxt keçirməyi sevən insanlara aid edilir. Şəxslər arasında olmağı sevirlər. Deyir, ekstravert şagirdlərin rastlaşacağı biləcəyi çətinliklər hansıdır? Ən güclü tərəfi onları asanlıqla cəmiyyətin aktiv üzünə çevrilir. Düzdür, cəmiyyətə tez adaptasiya olunur. Ancaq, belə deyək də, lakin bunlarla bərabər müəyyən çətinliklər var. Bunlar necədir? Deyir, yuxarıda qeyd etdiyimiz kimi, ekstravertlər motivasiya mənbəyi xarici stimulu, yəni insanları daha çox görürlər. Bunun üçün mövzuya və fəaliyyətə maraq yaranması üçün onlar daima həvəsləndirməsi çox vacibdir. Burada müəllimin rolu əvəz olunmazdır. Bax, belə insanlar istəyir ki, daima müəllim onlarla maraqlansın, daima onlarla sual cavab eləsin, daima onlara motivasiya versin. Məsəl üçün, belə deyək, hər hansısa müəllim onunla yaxşı davranırsa, həmən müəllimin dərsini daha yaxşı öyrənmiş olurlar. Bunlar onu əsas götürürlər. Bir də onu deyim ki, ekstravert şəxsiyyət növünə olan uşaqlar tez təsir altına məruz qalırlar. Çünki bunlar üçün ən çox başqalarının dediyi önəmli olduğu üçün tez təsir altına düşürlər bu tipdə olan uşaqlarda belə deyək, şəxsiyyətə sahib olanlar. Bəs introvert şəxsiyyət növü necədir? Introvert şəxsiyyət növü isə fərd daxili intellekt keçmişdik sizlə. Bununla bərabər fərdi, iş formasındakı fərd keçmişdik. Orada da introvert şəxsiyyət növü yəqin ki, yadınızdadır, qeyd etmişdik. Təklikdə olmağı sevənlərdir. Özlərini motivasiya edənlər, özləri ilə məşğul olan insanlardır. Öz davranışlarına daha çox önəm verən, insanların içərisində o qədər də olmağı xoşlamayan, təkliyə həmişə çəkilən insanlar, belə deyək də, bir növ burada insanlar öz səhvini, düzünü də görməyi bacaran insanlardır. Bu o qədər də insanlarla ünsiyyət qurmağı xoşlamır. Bu da ki, bunların bir çətin məqamlarından biridir ki, sevmədiyi cəhətlərdir ki, belə insanlar həm utancaq olurlar, həm də özünə qapanan olurlar. Və bu cəhətləri onların mənfi cəhətləri olur ki, insanlarla müzakirədən çəkinirlər, ünsiyyətdən çəkinirlər. Yalnız tək olmağı daha çox sevirlər. Deyir, introvert şəxsiyyətdə müşahidə olunan xüsusiyyətlər hansılardır? Uzun və səthi müzakirələrdən yorulurlar, təklik onlara stimullaşdırır və motivasiya edir. Şəxsi subyektiv mülahizələrə əsasən nəticə çıxarırlar. Nəticə çıxarmaq üçün daha çox uzun müddətli yaddaşlardan istifadə edirlər. Nəticə çıxarmaq üçün də daha çox vaxta ehtiyac olur. Müəllimlər, bundan sonra bir dənə də bizdə şəxsiyyət növü var ki, bu da ambivertdir. Ambivert unik qeyd edir ki, insanların hər iki şəxsiyyət növünə rast gəldiyi bir şəxsiyyət formasıdır ki, həm burada ekstravert şəxsiyyət tipindən var, həm də introvert şəxsiyyət tipindən. Belə deyək də, lazım gələndə belə şəxslər insanlar arasında olmağı sevirlər, insanlarla həm ünsiyyəti sevirlər, həm də ki, lazımı olanda da özləri
özləri üçün nələrsə etməyi, tək düşünməyi, tək səhvini, düzünü təhlil etməyi, tək bir tərəfə çəkilməyi. Bax, belə deyək də, həm burada ekstravert şəxsiyyət növü gedir, həm də introvert. Hər şəxsiyyətin belə deyək, növündən burada var. Deyir, bəzi müəlliflər qeyd edir ki, ambivертlərlə cəmiyyətdə nadir halda rast gəlinir. Amma ABŞ psixoloqu Jerome Kagan 500 uşaq üzərində apardığı müşahidələrdə əsasən müəyyən etmişdilər ki, onların 40% ekstravert, 20% introvert, qalan 40% isə yenə ambivert şəxsiyyətə malikdir. Yəni ki, belə deyək də, bu şəxsiyyət növündən hər ikisinin belə deyək formasından var. Bu formada düşünün, xasiyyətindən deyək. Həm təklikdə olmağı, yeri gələndə sevirlər, yeri gələndə də cəmiyyət içində olmağı, insanlarla ünsiyyəti daha çox sevirlər. Və bu oldu bizdə şəxsiyyətin inkişafı və formalaşması. Sonra burada var şəxsiyyətin formalaşması. Deyir, bu yanaşma əsasən şagird xarakterinin formalaşması aşağıdakı mərhələlərdən keçir. Bu hansı mərhələlərdir? Gəlin bunlara baxaq. Əxlaqi dəyərlərin olmadığı dövr, özünə yönəlmə mərhələsi, ənənələrlə ayaqlaşma dövrü, qeyri-rasional şüur dövrü, rasional şüur dövrü. Bax, bu bizim deməli şəxsiyyət formalaşma zaman belə deyək də, necə ki zehni inkişaf ki var idi, Piaget'ə görə mərhələlərlə olan, şəxsiyyətin formalaşması da bax burada mərhələlərlə gedir. Əxlaqi dəyərlərin olmadığı dövr hansı dövrdür? Bu dövr körpəlik dövrünə təsadüf edir. İnsan burada nəyi doğru, nəyi yanlış olduğunu dərk etmir. Etdiyi bütün hərəkətləri fiziki ehtiyaclarının ödənilməsi üçün və emosiyaları nəzarət etmək mümkün olmur bunlarda. Bu dövr, belə deyək, 2 il ərzində olur, 2 il çəkir. İkinci, deməli, dövrümüz isə özünə yönəlmə mərhələsidir. Özünə yönəlmə xarakterin formalaşmasına bu mərhələnin erkən uşaqlıq illərində baş verir. Burada uşaq özünün və digər qrupların maraqlarına aid edilə bilər. Qəbul olunmuş dəyərləri bilir, lakin hər hansı bir qaydaya əməl etmək barədə özünə əziyyət vermir. Sadəcə özünü məmun etməyə çalışır. Sonra üçüncü olan isə ənənələrlə ayaqlaşma dövrüdür. Bu mərhələ isə artıq 6-12 yaşa aralığına əhatə edir. Bu mərhələdə olan uşaqlar qaydalara əməl etməyə çalışırlar. Çünki etməsələr onları pis nəticə gözləyə bilər. Artıq görürsünüz, bu yaşda uşaqlar valideyn nə deyirsə onu edir. Sözə baxan uşaqlar olur 6-12 yaşına qədər. Artıq 12 yaşından sonra qeyri-rasional şüur dövrü gəlir. Bu da yetkinlik dövrüdür. Yeniyetməlik dövründə, yəni bu mərhələdə baş verir ki, burada uşaqlar qeyri-rasional şüurda olurlar. Öz şüurların belə deyək də idarə edə bilmirlər. Tez başqaları dediyi tərəfə yönəlirlər. Cəmiyyətdə məsələn belə uşaqları belə deyək də başqa yönə çəkmək asan olur. Qeyri-rasional şüurlu olurlar. Çünki onlar öz şuurların düzgün idarə etmək qabiliyyətində olmurlar. Sanki onların şuurları 3 yaşındakı uşaqla eyni olur. Öz hisslərini idarə etməyi bacarmırlar. Və bunların qeyri-rasional dövrü olan dövrdür. Rasional şuur dövrü necədir? Bu mərhələdə yetkin yaşlarına artıq təsadüf edir. Burada fərd özü neynir? Məntiqi hərəkətlər edir, məntiqi cəhətdən düşünməyə başlayır. Və bu da bizdə oldu, deməli, mərhələlərlə olan şəxsiyyətin formalaşmasıdır ki, bax, mərhələlərlə oldu. Birinci mərhələ əxlaqi dəyərlərin olmadığı, yəni burada artıq heç nəyi başa düşmür, əxlaqi dəyəri yoxdur. 2 ildən sonra uşaq özünü, məsəl üçün, istər-istəməz başa düşür ki, məsələn, yemək görəndə bu bilir ki, məsələn, yemək əllə yeyilir, yerə tökmək olmaz. Bunu dərk eləyir, amma buna fikir vermir. Ənənələrlə yaxlaşması artıq kim nə deyirsə, də valideyn deyirsə, onu edir, onlara əməl edir. Bilir ki, bunu etməsə buna cəza gözləyəcək. Qeyri-rasional öz şuurunu idarə edə bilmir, yetkinlik devridir. Rasional yetkinlik deməkdə yeniyetməlik dövrüdür.
Rasional şuur isə artıq yetkinlik yaşıdır ki, burada özü məntiqi cəhətdən düşünüb anlaya bilir, düzgün yol seçə bilir. Bu da oldu sonuncu rasionalımız. Sonra burada deyir ki, şəxsiyyətin formalaşmasında və inkişafında məktəb müəllimin rolu nədir? Məktəb mühiti şagirdin deyir şəxsiyyətin formalaşmasında vacib sosial mühitdir. Məktəb daha dəqiq desək, təhsil verənlərin, şagirdlərin özünü tanıma və həqiqəti dərk etmələri çatmaqda vacib rol oynayır. Müəllim şagird arasındakı etibarlı münasibət şagirdə doğruluq və inama əsaslanan xarakteri formalaşması ilə nəticələnir. Şəxsiyyətin formalaşdırılması üçün istifadə olunan strategiyalar deyir ki, aşağıda nümunə olaraq strategiyalar göstərilib ki, qrup işləri. Deyir, müəllim təlim prosesində qruplar formalaşdırılan zaman introvert və ekstravert şagirdlərin deməli ibarət qarışıq qruplar yaratmalıdır ki, bu fəaliyyət hər iki şəxsin növünə malik olan şagirdləri bura yığmalıdır ki, şagirdlər bir-birinə adaptasiya olsunlar. Bununla bərabər ekstravert interventlərdən subyektiv düşüncələrini formalaşdırmağı, tənqidi düşünməyi öyrənir. Interventlər isə öz növbəsində ekstravert anlayışlar arasında daha tez əlaqə yaratmağa və tez bir zamanda da nəticə çıxarmağı öyrənirlər. Sonra düşünmə vaxtının verilməsidir. Bu hər birində var ki, şagirdlərə sualla müraciət edildikdə dərhal cavab tələb edən zaman interventlər nəticə çıxarmaq üçün kifayət qədər vaxt malikdir ki, çünki onlar necə interventlər fərdi düşündüyü üçün dərindən düşünürlər. Bu da deyir, belə şagirdlərlə zamanla qapalı düşüncə tərzinə, yəni vaxt verməyəriksə, qapalı düşüncə tərzinə gətirib çıxarmaq olar. Ekstraventlər isə verdiyi qərarların üzərində daha dərin fikirləşməyə imkan vermiş olur. Müsbət gözlənti nədir? Məktəb mühitində şəxsiyyətin formalaşmasına təsir edən amillərin sırasında müəllimin şagirddən gözləntiləri də bura daxildir ki, müəllim şagirdlərdən olan gözləntiləri və tələbləri onların müşahidə və əks əlaqəsi şagirdlərin şəxsiyyət formalaşdırmağı müəyyənləşdirmək qabiliyyətindəndir. Məktəbdə deyir, uşaqlar nəinki faydalı bilik, bacarıqlar əldə edirlər, həm də bu bilik bacarıqların vasitəsilə inkişaf edirlər. Onlar deyir, psixologiyası və xarakteri, dünya görüşü formalaşmış olur. Sonra müzakirə prosesinin təşkil edilməsidir. Müzakirədə deyir, interventlər fikir söyləmələrinə, ekstraventlərin də dərindən düşünmələrinə şərait yaradılması və kifayət qədər vaxtın olması üçün müəllim müzakirə prosesini, prosedurunu müəyyənləşdirməlidir. Müəllim diqqət yetirməlidir ki, şagirdlər kənar müdaxilə olmadan fikirlərini ifadə etsinlər. Bu, həmçinin şagirdləri dinləyib anlama və müzakirə mədəniyyətində formalaşdırır. Sonra ikinci, daha birinə baxaq, deyir, tərbiyədə əks əlaqə. Tərbiyə olunan şəxsdə yalnız nöqsan görmək, bunu hər dəfə onun nəzərinə çatdırmaq lazımı səmərə vermir. Belə olan halda tərbiyə olunan, tərbiyə edən arasında uçurum yaranır. Nöqsanı tez-tez eşidən şəxsin həmin nöqsana alışa bilir ki, artıq bu onda vərdiş halına gəlir. Şagirddəki müsbət cəhətləri istina etdikdə isə digər negativ xüsusiyyətləri aradan qaldırmaq da rahatlaşır. Sonra sağlam qayğıkeş mühit var. Bu prosesdə də nəzərə alsaq, digər bir məqam öyrənilir ki, burada deməli sağlam, qayğıkeş mühit olmalıdır. Qayğı nəvaziş göstərilən şagird özünü də cəmiyyəti də həssas, qayğıkeş üzv kimi deməli olacağına ehtimalı da artmış olur. Sonra müəllimlər, burada bir də var sosial və emosional bacarıqlar deyir. Digər bir məsələ isə müəllimin şagirdlərin sosial və emosional bacarıqlarının inkişaf etdirilməsidir. Bunun üçün o şagirdlərin emosiyaları yaxşı istiqamətə yönəltməyi bacarmalıdır. Əks halda onların düzgün xarakter formalaşmaqda çətinlik çəkəcəklər. Digər bir məsələ isə yüksək ideyalara sahib olmaq.
olmaq. Əgər şagird yüksək ideyalara sahib olub onların ardınca getməyə çalışarsa, özündə yaxşı xarakter formalaşdıra bilir. Bunun üçün müəllim hər zaman şagirdləri özündə yüksək dəyərlər daşımış insanlar haqqında söhbət aparmalı və onların bu cür insanların izi ilə getməyi həvəsləndirməlidir. Sonra səmərəli vərdişlər var. Vərdiş həm deyir bədəni, həm də zehni, həm də emosional nəzarətdə saxlayan qüvvətli mexanizm olur. Şuurlu şəkildə icra edilməyən, amma müntəzəm olaraq edilən hərəkətlərdir. Vərdişlər düşüncələrimizi, hisslərimizi və davranışımıza hökm edə bilər və nəticədə xarakterizm istiqamətləndirir. Artıq bizdə səmərəli vərdişlərimiz olarsa, bu bizdə xarakter halına çevrilər ki, bu da yaxşı nəticələrdən biridir. Sonra iradə gücünün formalaşdırılması var. Müəllim deyir, şagirdlərə iradəli olmağı öyrətməli və iradəni şəxsi intizamda yarandığını deməlidir. Güclü iradə düzgün xarakterin formalaşmasına təsir edə bilir. Mükafatlandırma və mənfi nəticələr. Əgər şagirdləri yaxşı davranışlarına görə yeri gəldikcə təriflənərsə, onlar bu davranışları davamlı şəkildə göstərəcəklər. Mənfi davranışa müvafiq mənfi nəticələrə gətirib çıxartdığını şagirdə göstərmək onun düzgün xarakter formalaşmasına gətirib çıxardar. Yəni ki, biz mənfini, bayaq dediyim kimi, tez-tez desək ki, mənfi, yəni xüsusiyyəti nədirsə uşağa, artıq o uşaqda mənfi formalaşır. Amma bunun yaxşı bir xüsusiyyəti varsa, bunu tez-tez deyiriksə, bu artıq onda vərdiş halında formalaşmış olur. Sonra mənəvi əxlaq mövzularında müzakirə və problem həll etmə fəaliyyətləri var. Müəllim deyir, daim şagirdlərə qeyd olunan müzakirələrdə iştirak etməyə və əxlaqi problemləri bütün insanlar üçün ədalətli ola biləcək bir həll yolu tapmağa həvəsləndirməlidir. Bu yolla onlarda həm problem həll etmə, həm də hər bir qrup üzvünü dinləyə bilmə vərdişləri yaranacaq. Bu cür müzakirə mövzuları oxu mətnində və həqiqi həyat hadisələrindən götürülə bilər. Özü ilə bağlı refleksiya etmə imkanının yaradılması, müəllim şagirdləri hazırda necə bir şagird olduqlarını və gələcəkdə necə biri olmaq istədikləri barədə refleksiya etmək üçün müxtəlif sinif fəaliyyətləri verə bilər. Refleksiya bilirsiniz də, müəllimlər öz düşüncələrini təhlil edirik, özümüzün necə olduğumuzu təhlil edirik, tənqidi düşünürük, refleksiya budur. Ümumi məktəb mühitinin ədalət və hörmət hisslərinin əsaslanması, mənəvi deyir inkişaf və xarakterin formalaşması təkcə akademik fənlərin tədrisi zamanı deyil, bütövlükdə məktəb həyatı boyu baş tutmalıdır. Məktəb qaydaları şagirdlərin təhlükəsizliyini nəzərə almalı və məktəbdə hər kəsin hörmətlə yanaşılmalıdır. Bunlar müəllimlər ümumi nədir? Bunlar ümumi olaraq biz şagirdlərin belə deyək də şəxsiyyətin formalaşması üçün istifadə olunan strategiyalardır ki, biz bunlardan istifadə edərək əgər məktəbdə dərslərimizdə şagirdlərlə söhbət ediriksə və yaxud da ki, sinifdə şagirdlərimizi bir şəxsiyyət kimi formalaşdırmaq istəyiriksə, bu belə deyək, strategiyalardan istifadə etməliyik. Bunların hamısının əsası odur ki, məntiqin başa düşəsiniz. Bu strategiya, bax, qrup işi zamanı şəxsiyyət formalaşdıra bilərik. Bir-birinin, yəni düşüncələrindən bir-birini dinləyib anlayaraq, bir-birinə başa düşərək, sonra düşünmə vaxtı verə bilərik. Bunlar strategiyadır ki, bir şəxsiyyət formalaşdıraq. Müsbət gözləntilərimizi onlara deyərək, müzakirə prosesini onlarla təşkil edərək, tərbiyədə əks əlaqə, yəni rəy verərək, sağlam və qayğıkeş mühit quraraq, sosial və emosional bacarıqlar strategiyasından istifadə edərək, yüksək ideyalara məsələn sahib olmaq, yəni alimlərdən bunlara misal gətirək və yaxud da ki, yaxşı insanlardan uşaqlara misal gətirərək şəxsiyyət formalaşdıra bilirik. Səmərəli vərdişlərdir, iradə gücünün formalaşdırılması, mükafatlandırma və mənfi nəticələr, mənəvi əxlaqi mövzular və s. Bunlar şagirdlərdə deməli şəxsiyyətin formalaşması üçün strategiyalardır. Əsas bizə lazım olan burada
burada şəxsiyyətin deməli formalaşmasında olan mərhələlərdir. Əxlaqi dəyərlər olmadığı dövr, özünü yönəlmə, ənənələrlə ayaqlaşma dövrü, qeyri-rasional şüur dövrü, rasional şüur, bir də bizdə şəxsiyyətlərin deməli formalaşmasında olan əsas tərbiyə üçün konsepsiyalardır. Bioloji, sosioloji və biopsixoloji. Bir də şəxsiyyət tipləridir ki, ekstravert və intervert. Bax, ən çox bunlardan suallar düşür. Bax, dərsimiz bugün